başçısının çıxışında xüsusi yer ayırdığı məsələ ölkədə metallurgiya sənayesinin inkişafı və bu sahədə yeni müəssisələrin yaradılması idi. Əslində bu sənaye növünün ölkəmizdə böyük bir tarixi var. Hətta vaxtilə Azərbaycan bütün SSR-də öz metallurgiya məhsulları ilə məşhur idi. Və sonradan bu sahə niyə iflasa uğradı və sənayenin bu sahəsinin inkişafı ölkəmiz üçün nə deməkdir? Diana Dadaşova məhz bunu araşdırıb. 2013-cü ilin 11 ay ərzində Azərbaycan xaricdən 1 milyard dollarlıq qara metal və ondan hazırlanan məmulatlar ixal edib. Halbuki yerli istehsal yüksək səviyyədə olsaydı, bu vəsait ölkəmizdə qala bilərdi. Ölkəmiz bugün metallurgiya sənayesi məhsullarına olan tələbatının böyük hissəsini xaricdən ixal hesabına ödəyir. Məhz buna görə Prezident İlham Əliyev Azərbaycanda bu sahədə yeni müəssisələrin yaradılmasını tapşırıb. Dövlət başçısının sözlərinə görə metallurgiya sənayesinin inkişafı üçün ölkədə kifayət qədər xammal ehtiyatı var və ona görə də 2014-cü ildə metallurgiya sənayesinin inkişafı ilə bağlı ciddi addımlar atılmalı, yeni müəssisələr tikilməlidir. Ölkəmizdə bu sahənin zəngin ənənələri də var. Hələ 1950-ci ildə böyük xammal mənbəyi olan daşkəsən dəmir filiz yatağı istifadəyə verilib. Buradakı filiz saflaşdırma zavodu 54-cü ildən işə salınıb. Sonralar Gəncədə, Sumqayıtda böyük alüminium və boru zavodları istehsala başlayıb. Lakin 90-cı illərdə SSR-nin süqutu, Azərbaycan iqtisadiyyatında baş verən durğunluq metallurgiya müəssisələrinin işinin dayanmasına, hətta bu zavodların dağıdılmasına səbəb oldu. Metallurgiya müəssisələri kifayət qədər investisiya tutumlu müəssisələrdir. Yəni bunun üçün böyük miqdarda vəsait xərclənməli idi. 90-cı illərdə bilirsiniz ki, Azərbaycanın belə imkanları yox idi. Ona görə metallurgiya sənayesinin kompleks inkişaf proqramını 93-cü ilin axırında qəbul olmasına baxmayaraq demək olar ki, 2010-cu ilə kimi reallaşdırmaq çox çətin oldu. Amma bugün metallurgiya sənayesinin yaxşı günlər yaşadığını demək olmaz. Doğrudur, bir neçə iri özəl zavodlar var, amma onların istehsal həcmi o qədər də çox deyil. Azərbaycanın özünün metallurgiya sənayesi məhsullarına tələbatı var. Ölkədə bilirsiniz ki, həm qaz, həm də ki, neftin dünya bazarına çıxarılması ilə bağlı infrastruktur formalaşdırılır və bu qaz kəmərinin tikintisi üçün lazım olan borular, avadanlıqlar metallurgiya sənayesi məhsulları hesab olunur. Metallurgiya sənayesi əmək tutumlu olduğundan bu sahənin inkişafı xüsusilə bölgələrdə yeni iş yerlərinin açılması deməkdir. Statistik məlumatlara görə hazırda bu sahədə 6000-ə qədər insan çalışır. Bu sektorun özəlliklərindən biri də burada işin xüsusiyyəti ilə bağlı əmək haqqının yüksək olmasıdır. Məsələn, metallurgiya müəssisəsində çalışan bir işçinin orta aylıq əmək haqqı 600 manata yaxındır. Amma təəssüf ki, bugün metallurgiya sahəsinin ümumi sənayedə payı cəmi 1-2%dir. Mütəxəssislər hesab edir ki, metallurgiya sənayesinin inkişafı yalnız hökumətin imkanları hesabına həyata keçirilməməli və xarici investorlar da cəlb olunmalıdır. Həmçinin daha çox kiçik və orta müəssisələrin yaradılmasına üstünlük verilməlidir. Bu yolla ölkə metallurgiya məhsullarının dünya bazarındakı qiymət dəyişikliyindən irəli gələn risklərdən qoruna bilər.